27 illik işğaldan sonra Azərbaycan ordusunun azad etdiyi Xaçınçay su anbarı Ağdam rayonunda yerleşir. Su anbarı eyni adlı çayın üzərində salınıb və 1964-cü ildə istismara verilib. Suvarma məqsədi ilə yaradılmışdı. Bəndinin hündürlüyü 44 metr, uzunluğu 940 metrdir. Tutumu 23 milyon kub metrdir. Yəni illik bəndin anbarın illik su axımı 105 milyon kub metrdir. İllik orta su sərfi 3.3 kub metrdir. İşğaldan əvvəlki dövrlərdə yəni su anbarı 7 min hektar əkin sahəsinin suvarılmasına xidmət etmişdir. Eyni zamanda bu su anbarı vasitəsilə Ağdam şəhərini və şəhər ətrafında yaxın ətrafı yerləşən yaşayış məntəqələrinin içməli və kommunal məşət su təminatı ödənilmişdir su anbarı vasitəsilə. Xaçınçay su anbarı böyük əhəmiyyətə malikdir. Çünki Ağdamın xeyli yaşayış məntəqələrini suvarma ilə əhatə edir. 1993-cü ildə Ağdam Ermənistan ordusu tərəfindən işğal olunarkən su anbarının Azərbaycan tərəfindən istismarı qeyri-mümkün olmaqla yanaşı çirklənməyə də məruz qalmışdı. Lakin bu ərazilər düşməndən azad olunduqdan sonra su anbarının bərpasına start verildi. Burada suyun səviyyəsi çox ölü nöqtədə idi. Yəni 3-4 milyon həddində idi. Yəni bunun giriş hissəsi var ki, bu Xaçınçayını orada bizim cəmiyyət tərəfindən təxirə salınmış tədbirlər həyata keçirildi. Yəni orada müəyyən tənzimləmə işləri aparıldıqdan sonra indi gördüyünüz kimi su hüceyi 12 milyon həddinə çatmışdır və bu artımda gündən-günə davam edir. Hal-hazırda qiymətləndirmə aparılır. Qısa müddətdə bu qiymətləndirmə yekunlaşacaq və məlum olandan sonra cəmiyyətimiz tərəfindən hökumətə müraciət olunacaqdır. Yəni qısa müddətdə bizim planımız odur ki, qısa müddətdə bu su anbarının bərpasını yekunlaşdıraq. Təhlükəsizliyin təmin edilməsi baxımından Xaçınçay su anbarının ərazisi minalardan təmizlənir. Qeyd edək ki, Qarabağ dağ silsiləsinin Hacıyurt, Uyuxlu, Çiçəkli və Alaqaya dağlarından başlayan bulaqların yağış, qar və yeraltı sularının birləşməsindən əmələ gələn Xaçınçay, Qafqaz Albaniyasının Xaçın əyalətinin adından yaranmışdır.